Sosial şəbəkələrdə bir sürücünün Sumqayıt şəhərində QAZ 53 markalı yük maşını ilə avto xliqanlıq hərəkətləri etdiyinin görüntüləri yayılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Sumqayıt şəhəri polis idarəsinin Dövlət Yol Polisi şöbəsində əməkdaşlarının qısa zamanda həyata keçirdikləri tədbir nəticəsində həmin sürücünün şəxsiyyəti müəyyən edilib. Məlum olub ki, hadisə şəhər sakini 17 yaşlı Ə.N. E. Məmmədov tərəfindən atasına məxsus 31 BD 205 dövlət qeydiyyat nişanlı yük avtomobili ilə törədilib. Sumqayıt şəhər polisi idarə Dövlət Yol Polisi şöbəsində həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub və toplanılan materiallar məhkəməyə göndərilib. Sürücünün yaşı nəzərə alındığı üçün barəsində inzibati qaydada həbs tətbiq edilməyib və o 1000 manat məbləğində cərimə olunub.